Göygöldə bıçaqlanma hadisəsi baş verib. Hadisə rayonun Yeni Qızılca kəndində qeydə alınıb. Kənd sakini 43 yaşlı Xəyal Əskərov bıçaqlanma diaqnozu ilə Gəncə şəhər Birləşmiş Xəstəxanasının tabeliyində olan Abbas Səhət Xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib. 11-i gecə 01:50-də xəstə Əskərov Xəyal 1981-ci il təvəllüdü. Diaqnoz qarına daxil edən kəsilmiş deşilmiş yaralanma ilə müraciət etdi. Xəstəyə əməliyyat oldu. Hal-hazırda vəziyyəti stabildir. Cərrahiyyə şöbəsinə müalicəsi davam oldu. Məlumata görə Xəyal Əskərov tanışı tərəfindən bıçaqlanıb. Hadisəni törətməkdə şübhəli olan şəxsin tutulması üçün əməliyyat axtarış tədbirləri aparılır. Faktla bağlı araşdırmalar davam etdirilir. Fuad Nazimoğlu, Elşad Cəfər, Ləman Salihova, APTV.